Bərdədə isə sözün əsl mənasında çox danışılacaq hadisə yaşanıb. Rayonda 25 yaşlı Əli Əhəd Eyvazov adlı gənc yandırılıb. Hadisənin sevdiyi qızın ailəsinin törətdiyi iddia olunur. Aparıblar, aparıb restorana yemək yeməyə. Yedizdiriblər, orada ona içki içizdirib. Sonra aparıb evinə. Deyib ki, gedək bizə qonaq. İçəri Orxan qardaşı oğlu ilə Natiq girib bunun qoluna. Qızı sevincdə gətirib bir butulka nəsə başından aşağı töküb. Sonra da spiçkanı vurub. Bu özünü belə söndürmək istəyəndə mərziyə anası ilə Sevinç giriblə qoluna ki, bu özünü söndürə bilməsin. Cibindən, kaşlokundan 1500 manat pulunu da götürüblər, telefonunu da götürüblər ki, oğurluq kimi şey eləsinlər ki, yox, cibini soyurlar, oğrular yandırıb atıblar küçəyə. Səbəb də bir tərəfdən də bir şey eləyirdilər ki, mənim qızımı al. Biz də dedik ki, sənin qızın boşanmış qızdır. Yanında bir uşağı var, mənim oğlumdan uzaq durumda, mən sizi almayacağım.